Salam, dəyərli izləyicilərimiz. Yeni Azərbaycan Partiyası Neftçalı Rayon Təşkilatı tərəfindən ərsəyə gətirilən müzakirə saatı layihəsinin növbəti verilişində hər birinizi xoş gördük. Bilirsiniz ki, layihə çərçivəsində gündəmin aktual məsələləri dünyada və Azərbaycanda baş verən hadisələr haqqında Neftçalı rayonunun tanınan simaları ilə birgə müzakirə aparırıq. Bugünkü mövzumuz da öz zamanına uyğun, eyni zamanda aktuallığı və tarixi əhəmiyyətli seçilən bir mövzudur. Antiterror tədbirlərinə zərurət yaradan amillər və onların nəticələri. Mövzumuzu yeni Azərbaycan Partiyasının Neftçalı rayon təşkilatının əməkdaşı Fərhad Baxışovla birgə müzakirə edəcəyik. Hoş gəlmisiniz. Hoş bulduk. İlk olaraq istərdim elə bir qədər keçmişə, 3 il öncəyə, 2020-ci ilin 10 noyabr tarixinə, yəni Ermənistan-Azərbaycan münaqişəsinə son qoyan üç tərəfli bəyanatlar nəzər salaq. Biz qalib və ədaləti bərpa edən haqlı ölkə olaraq, təbii ki, məğlub Ermənistanı kapitulyasiya aktını imzalamağa məcbur etdi. Və bir sıra ölkəliklər, tələblər vardı ki, Ermənistan tərəfindən yerinə yetirilməliydi. Amma Ermənistan nə etdi? Hər zamanki kimi öz mövqeyindən çıxış eləyərək bəzi müddaları icra etməkdən boyun qaçırmağa çalışdı. Fərhad müəllim, istərdim elə mövzuya bu kontekstdən yanaşaraq müzakirəyə başlayaq və tam müharibəsindən sonra mənim də qeyd etdiyim üç tərəfli bəyanatın imzalanmasından sonra regionda necə bir geosiyasi vəziyyət formalaşdı? Azərbaycan hansı addımları atdı? Buyurun. Çox sağ olun, şöbədə təşəkkür edirəm. Sizin də vurguladığınız kimi vətən müharibəsi Azərbaycanın şanlı qələbələrinin, mən deyərəm ki, ən üstünüdür və vətən müharibəsinin başlaması zərurəti də eyni zamanda Ermənistanın təxribatçı addımlarına cavab olaraq başlamışdı. Özünüz də yəqin yaxşı xatırlayırsınız, 2020-ci ilin iyul ayı, avqust ayı və Ermənistanın davam edən hərbi təxribatları fonunda Azərbaycan ordusunun sentyabr ayının 27-sində bütün cəbhə boyu geniş miqyaslı əks hücum əməliyyatına başlamaqla bir növ Ermənistanın təxribatlarına layiqə cavab vermiş oldu və 30 ilə yaxın erməni işğalı altında qalan torpaqlarını cəmi 44 gün ərzində qarış-qarış işğaldan azad olunaraq şəhərlərimizdə, qəsəbələrimizdə Azərbaycanın dövlət bayrağı qaldırıldı. Sizin də vurguladığınız kimi bu haqlı vurgulamadır ki, Ermənistanın həmin o 44 günlük vətən müharibəsinin sonunda imzaladığı üç tərəfli bəyanat Ermənistan üçün kapitulyasiya aktı idi. Ona görə kapitulyasiya aktı idi, bu sadəcə bəyanat deyil. Kapitulyasiya aktı idi ki, Ermənistan həmin o bəyanatla Azərbaycanın işğaldan azad etdiyi torpaqları Azərbaycanda qalmasına razılaşır və bununla yanaşı Kəlbəcə, Laçın, Ağdam kimi rayonlarımız bir güllə atılmadan Ermənistan tərəfindən Azərbaycana təhvil edildi. Bilirsiniz, bu özündən mahiyyət etibarilə böyük bir əhəmiyyət kəsb edir. Çünki Kəlbəcə özü geniş bir əraziyə malikdir, Laçın Ermənistanla birbaşa sərhəddir və dağlı bir relyefdə yerləşir. Ağdamda siz özünüz də görmüşsünüz, Ağdamda minalanmış ərazilərin sayı hesabı yoxdur, uçsuz-bucaqsızdır, mən deyərdim ki, orada mina toxuma səpirlər və belə bir ərazilərin Ermənistan tərəfindən bir güllə atılmadan güzəşdə gedilməsi, mən deyərdim, Ermənistanın həmin o 10 noyabr bəyanatını kapitulyasiya aktı kimi adlandıra bilər. Ermənistan məcbur oldu buna, çünki Azərbaycan... Biz onu dəmin yumruğla məcbur edədik ki, həmin əraziləri qaytarsın. Çünki onlar çox yaxşı bilirdi ki, müharibənin gedişi onlar üçün heç bir yaxşı nəsə vəd eləmir. Və eyni zamanda bilirsiniz ki, noyabr artıq qışa doğru yaxınlaşmaqdır və hesab edirəm ki, bu bizim üçün də böyük itkilər hesabına başa gəlirdi, həm də ərazilər də böyükdür. Ona görə Azərbaycan elə bir strateji addımlar atdı ki, həmin o strateji addımların nəticəsi Ermənistanı vadar elədi ki, bizim hərbi yolla işğaldan azad elədiyimiz torpaqlarla yanaşı güllə atmadığımız o üç böyük rayonun da Azərbaycanın geri qaytarılmasına şərait və rəvac yaratsın. Yəni, bu siyasi yoldur, da? Bəli, bu artıq hərbi yolun diplomatik çərçivədən müstəvidə özünü bir üzə verməsidir. Sizin də vurguladığınız kimi biz 2020-ci ilin 10 noyabrında üç tərəfli bəyanata imza atdıq və həmin üç tərəfli bəyana təbii olaraq məğlub Ermənistanın üzərində müəyyən bir öhdəliklər qoydu. Və həmin öhdəliklərin icrası Ermənistan üçün zəruri idi. Çünki Ermənistan həmin müharibədən məğlub tərəf kimi ayrılır. Amma təəssüflər olsun ki, müharibədən əvvəlki təxribatçı davranışlarına Ermənistan son 3 ildə də davam elətdirdi və həmin bəndlərin bir neçəsinin icrasından boyun qaçırırdı. Amma onlar bilməliydilər ki, vaxt gələcək Azərbaycan istənilən yolla, həm dəmir yumruqla, həm siyasi iradə ilə, həm diplomatik yolla həmin bəndlərin icrasına onları yenidən vadar eləyəcək, məcbur eləyəcək. Bu bəndlərdən biri də 10 noyabrda imzalanmış bəyanatın 4-cü bəndidir. Bilirsiniz ki, 4-cü bənd nəzərdə tutur ki, Rusiya sülhməramlı kontingenti Qarabağ İqtisadi rayonuna daxil olmaqla paralel oradan erməni hərbi birləşmələr tərkib silah edilməlidir. Amma biz nəyə görürük? Rusiya sülhməramlıları müharibədən dərhal sonra Qarabağ İqtisadi zonasına yerləşdirilsə də
Ermənistan Qarabağdakı erməni hərbi birləşmələrini tərk silah etmir, nəinki tərk silah etmir, bununla yanaşı həm də onları silahlandırırdı, təminat göndərirdi. Bütün bu da onun göstəricisidir ki, Ermənistan imzaladığı sənədə verdiyi sözə belə əməl etmirdi. Yəni sözü bir kənara qoyaq, imzaladığı sənədə üzərinə götürdüyü öhdəliyə əməl etmirdi. Təbii olaraq bu Azərbaycanın qarşısında yeni bir məsələ ortaya qoyurdu. Əgər Ermənistan həmin öhdəliyi yerinə yetirmişsə, biz onu həmin öhdəliyi yerinə yetirməyə məcbur etməliyik. Necə ki, Azərbaycan BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul olunan 4 qətnaməni 44 günlük vətən müharibəsi ilə özü icra etdi və beynəlxalq hüququ bərpa etdi, elə də Ermənistanın üzərinə götürdüyü öhdəlikləri ona icra etdirmək də, daha doğrusu icra etməyə məcbur etmək də bir növ onun öhdəliyini yerinə yetirməliyik. Siz bilirsiniz ki, 2022-ci ilin yay aylarında burada bir dənə keçərsən buranda. Boğazım burada danışmaq. Siz bilirsiniz ki, 2022-ci ilin yay aylarında Paşinyan-Praqa görüşündə Qarabağı Azərbaycan torpağı kimi tanıyan bəyanat səsləndirilmişdir. Mən deyərdim ki, bu Ermənistanın ən yüksək səviyyəli rəhbəri tərəfindən ifadə edilmiş ilk belə bəyanat idi. Və Paşinyan təkcə bundan kifayətlənmədi, həm də ondan bir neçə ay sonra qəbul elədi ki, Azərbaycan ərazisi 86.6 kvadrat kilometr sərhədlənir. Bu da Azərbaycanın coğrafi siyasi xəritəsini tanımağa, Qarabağı Azərbaycan ərazisi kimi qəbul etmək deməkdir. Amma biz nə gördük? Qarabağı Azərbaycan ərazisi kimi tanımağına baxmayaraq, Qarabağda özünün yenə də mənfur məhkirlik planlarına nail olmaq üçün müxtəlif destruktiv addımlar, davranışlar nümayişlətdirilir. Baxır, sizin o sualınızın cavabı olaraq demək istəyirəm ki, 2020-ci ilin 10 noyabr bəyanatı Ermənistanın üzərinə müəyyən öhdəliklər qoymuşdur. O öhdəliklərin bir neçəsinə biz dəmir yumruğuna, necə ki, Laçın şəhəri, Zavuq və Sus kəndlərinin işğaldan azad olunması bir güc yolu və hərbi əməliyyatın nəticəsidir. Bu antiterror tədbirlərinə gedən yolda da məhz Ermənistanın həmin o bəyanatın 4-cü bəndini icra etməməsi, etməməklə yanaşı fərqli formada praqmatik olmayan davranışlar sərgiləməsinə əlaqədar idi. Sizin də dediyiniz kimi, Paşinyanın Praqada Qarabağı Azərbaycan ərazisi kimi tanımağına baxmayaraq, yenə də öz mövqeylərinin çıxış edərək separatizmi dəstəkləyirdi. Eyni zamanda Ermənistan Qarabağdakı sərvətlərimizin qanunsuz istismarına davam etdirir, ekoloji fəlakət törədirdi. Hədimizə məlumdur, bizim Azərbaycan dövlət qurumları o ərazidə Qarabağ iqtisadi zonasında yoxlamalar aparmaq istəyəndə hansı maneələrlə üzləşdi? Fərhad bəy, istəyərdim bu barədə danışasınız. Bu hadisələrdən sonra Azərbaycanın Qarabağla bağlı addımları nələr oldu və siz bilirsiniz, bizim orada ekoloji aksiyalarımız həyata keçirildi. Bütün könüllülərimiz canlı könüldən iştirak edirdi. Bu ekoloji aksiyanın məqsədi nə idi? Nəyə xidmət edirdi? Buyurun. Sizin də dediyiniz kimi, Praqa görüşündə Ermənistan lideri Paşinyan Qarabağ Azərbaycan ərazisi kimi tanıdı, lakin tanımağına baxmayaraq, müəyyən səylər göstərirdilər ki, həmin o Qarabağda Qondarma Respublikanın yenidən dirçəldilməsi istiqamətində işlər həyata keçirilsin. Və siz özünüz də bilirsiniz ki, sifarişlə həmin o Qarabağ iqtisadi zonasında qeyri-qanuni yollarla sərhədi pozaraq gələn Ruben Vardanyan həmin prosesdə xüsusilə canxaşanlıq edirdi. Və Azərbaycan haqlı olaraq tələb edir ki, əgər Ermənistan lideri belə və bütün dünya Qarabağı Azərbaycan ərazisi kimi tanırsa, belə olan halda Qarabağda hansısa bir fəaliyyət göstərmək Azərbaycan hökumətinin haqqıdır, həm də siyasi, həm də mənəvi olaraq hüququ çatır. Lakin təəssüflər olsun ki, onlar bu bəyanatı verməklərinə baxmayaraq, praktikada bunu reallaşdırmadılar və Qarabağda hansısa statusun formalaşmasından bağlı yenə də ideyalar dolaşır. Belə olan halda Azərbaycan hökuməti haqlı olaraq, sizin də sualda vurguladığınız kimi, Qarabağdakı qanunsuz istismarı dayandırma, eyni zamanda ekoloji fəlakətin qarşısını almaq məqsədi ilə dövlət nümayəndələrini ora ezam etdi. Təbii olaraq, Azərbaycan öz ərazisində istənilən fəaliyyəti həyata keçirə bilər və bu fəaliyyəti Qarabağ iqtisadi zonasında da reallaşdırmağa onun suveren ərazisində tam hüquqa malik idi. Təəssüflər olsun ki, dediyim kimi, həmin ərazidə olan separatçı quldur rejim buna mani olmaqla sanki öz aləmlərində artsaq çox xüsusi fəaliyyət göstərdiklərini hesab edirlər. Hesab edirlər ki, bu artsaq xalqının dırnaq arasında gələcəyi üçün yeniliklər gətirə bilər. Amma təbii olaraq Azərbaycan bu bəndin də icrasına nail olacaqdır və verilmiş o bəyanat artıq 10 noyabrda fərqli şərtlər formalaşdırmışdır. Mən 10 noyabr bəyanatı əgər regionda fərqli bir geosiyasi mənzərə formalaşdırmışdırsa, həmin o Praqa görüşündən sonra Ermənistan liderinin Qarabağ-Azərbaycan ərazisi kimi tanıması artıq həm Ermənistanın qarşısında yeni öhdəliklər formalaşdırmışdır. Bununla yanaşı, regionda geosiyasi vəziyyət dəyişmişdir. Çünki 10 noyabr bəyanatında bu həmin o
Paşinyanın Praqa görüşündə səsləndirdiyi fikirlər öz əksini tapmadı. Bu da Azərbaycan üçün yeni bir əlverişli mühitin, şəraitin yaranması deməkdir və haqlı olaraq həmin ərazidə dövlət nümayəndəliklərinin fəaliyyət göstərməsini tələb edirdi. Təəssüflər olsun, həmin rejim o vaxtı buna mane olmaq istəyirdi, amma onlar bilmirdilər ki, bu maneçilik onlara hansı nəticələr bahasına başa gələ bilər. Ondan sonra bizim, sizin də dediyiniz kimi, ekoloji, ekofəallarımız ekoloji aksiyaya başladılar və bu aksiya təxminən 6 aydan artıq müddət ərzində davam elədi. Aksiyanın da mahiyyəti həmin ərazilərdə Ermənistanın həyata keçirdiyi qanunsuz istismarın nəticəsi olaraq yaranan ekoloji fəlakəti durdurmaq idi. Və ekoloji fəlakəti durdurmaq Azərbaycanın öz ərazisindəki həyata keçirmək istədiyi haqqı idi və bunun qarşısını heç bir qüvvə ala bilməzdi. Ona görə də heç kəs oradakı ekoloji aksiyada iştirak edənlərin, vətəndaş cəmiyyəti institutunun fəallarının qarşısını ala bilmədi. Heç bir qüvvə onları bu prosesdən soyuda bilmədi, dayandıra bilmədi. Soyuq qış günlərində də onlar əlində Azərbaycan bayrağı piketlərlə durub Qarabağdakı həmin o separatçı rejimə çağırışlar edirdilər ki, Azərbaycan ərazisində Azərbaycan dövlət nümayəndəliklərinin suveren səlahiyyətlərini həyata keçirməyə şərait yaratsınlar və bu ekoloji fəlakəti dayandırsınlar. Ermənilər necə adlandırılır bu? Ermənilər ümumiyyətlə bu hadisədən sonra Laçın sərhəd buraxılış məntəqəsinin yaranması və bundan sonraki prosesi ümumiyyətlə humanitar böhran kimi qələmə verib. Dünyada hansısa formada dəstək almaq istəyirdilər. Bilirsiniz, onlar həmişə timsah gözyaşları ilə dünyada hansısa dividendlər qazanmağa çalışan bir xalqdır. Və görək ki, Qarabağdakı erməni icması azından əziyyət çəkir, onlara qida təminatının qarşısını alırıq. Bəli, sanki belə bir təsirat yaradırdılar, amma ekoloji aksiya mahiyyət etibarilə həmin orada ekoloji fəlakəti dayandırmağa hesab olunmuşdur. Və proseslər indi sizin də dediyiniz kimi gətirib çıxardı. Biz Həkəri çayı sahilində Laçın sərhəd buraxılış məntəqəsini qurduq və Laçın sərhəd buraxılış məntəqəsinin 23 aprel 2023-cü ildə qurulması Cənab Prezident İlham Əliyevin də vurğuladığı kimi Azərbaycanın tam ərazi bütövlüyünə nail olması deməkdir. Çünki Azərbaycan artıq Ermənistanla birbaşa sərhədində, şərqi sərhəddə sərhəd buraxılış məntəqəsi yaratdı və bu sərhəd buraxılış məntəqəsi Ermənistandan Qarabağa, Qarabağdan Ermənistana gedən bütün daşımalara nəzarət eləmək imkanı yaradırdı. Bilirsiniz, o vaxta qədər Müdafiə Nazirliyi də bu görüntüləri mütəmadi olaraq paylaşırdı ki, Ermənistan Qarabağdakı hərbi birləşmələrə silah-sursat daşıyır, təminat daşıyır. Hətta aşkar olunan minalar 2021-ci istehsalı. 2021-ci istehsalı və həmin o daşımalar hamısı həmin Laçın sərhəd buraxılış məntəqəsi qurulmamışdan əvvəl Laçın dəhlizi vasitəsilə reallaşdırıldı. Halbuki həmin dəhliz humanitar məqsədlərə xidmət eləməli idi, amma Ermənistan həmin dəhlizdə görün, bu həm də silah daşımaları, bu minaları sizin dediyiniz kimi daşıma 4 noyabr, 10 noyabr bəyanatının 4-cü bəndini təkcə pozmaq deyildi. Həm də onun ziddinə getməkdir və Ermənistan prosesləri özü bilərək də ağlaşmaqda davam etdirildi. Və hətta sonradan bu ekoloji aksiyalar davam edən müddətdə Ermənistan Tursu xərfəli yolundan alternativ kimi istifadə edib torpaq yolundan silah daşımalarını həyata keçirirdi. Amma Azərbaycan orada kiçik bir tədbirlə həmin yolun da daşımalarını da qarşısını aldı. Mən deyərdim ki, Azərbaycan bunun da bir növ həm də beynəlxalq qaçılmazlığın qarşısını almış oldu. Azərbaycan beynəlxalq hüquqi təmin elədi və öz ərazisində, suveren ərazisində qanunçuluğun yaranmasına nail oldu. Laçın sərhəd buraxılış məntəqəsinin qurulması dediyimiz kimi tam ərazi bütövlüyümüz idi və artıq biz Qarabağ iqtisadi zonasına daxil olan və oradan çıxan bütün daşımalara, insanlara nəzarət eləmək imkanının yaranmasıdır. Bu da təbii olaraq Azərbaycanın haqqı. Təəssüflər olsun ki, bəzi Ermənistan və onun xarici havadarları, lobbisinin fəal olduğu ölkələrdə Laçın sərhəd buraxılış məntəqəsinin qurulmasını Qarabağdakı erməni əhalisinə qarşı etnik təmizləmə kimi qiymətləndirmək istəyirdilər, humanitar böhran kimi qiymətləndirmək istəyirdilər, amma Azərbaycan hökuməti də buna adekvat olaraq cavab verdi ki, əgər yenə də Praqa görüşünə qayıdırıq, Qarabağ Azərbaycan ərazisidirsə, niyə görə Qarabağ iqtisadi zonasında yaşayan erməni əhalisinə daşımalar Ermənistan İrəvan vasitəsilə reallaşmalıdır. Əgər Qarabağ Azərbaycan ərazisidirsə, belə daşımalar da Azərbaycanla razılaşdırılaraq, Bakı ilə razılaşdırılaraq bizim ərazimizə keçməlidir. Və belə bir şəraitdə Ağdam-Xankəndi yolu təklif olundu və erməni cəmiyyəti xüsusilə də orada fəal olan separatçılar həmin vaxtı iddia edirdilər ki, Ağdam-Xankəndi yolunun hər hansı bir daşımalı reallaşmasına imkan verməyəcəklər. Amma sonrakı proseslər yaxın keçmiş sizə çox yaxşı məlumdur ki, nə qədər həmin separatçılar bu prosesin qarşısını almağa çalışsalar da ilk dəfə olaraq Rusiyadan gələn Qırmızı Xaç cəmiyyətində məxsus olan
humanitar yük maşını Ağdamdan keçməklə Əsgəran və Xankəndiyə çatdırıldı və ilk maşın oldu ki, Azərbaycanın ərazisindən keçməklə razılaşdırmaqla Xankəndiyə daşındı. Və həmin o Ağdam-Xankəndi yolunda Əsgəranda beton sədlər qurmaqla Azərbaycandan gələn yardımları qəbul etmək istəməyən mənfi erməni xisləti bir daha bütün dünyaya göstərdi ki, orada humanitar böhran yoxdur. Əgər orada humanitar böhran olsaydı, onlar üçün fərqi olmazdı ki, bu yük Ermənistan vasitəsilə Laçın rayonuna istiqamətindən gəlir, yoxsa ki, Azərbaycandan razılaşdırılmaqla Ağdam istiqamətindən. Amma görünən oldu ki, onlar bu humanitar böhran şovsu və dünyaya car çəkmək və lobby vasitəsilə müəyyən fürsətlər qazanmaq istəyirlər. Onlar hesab edirlər ki, dünya bunların bu dırnaqarası az vəziyyətinə yanacaq və onlar üçün hansısa bir imkanların yaradılmasını Azərbaycandan tələb edəcək, müstəsna hüquqlar verilir. Təbii olaraq, Azərbaycan heç bir tərəfinin Azərbaycanın daxili işinə qarışmağına icazə verə bilməzdir və Qarabağın daxili işimizdə. Hələ bu azmış kimi, Qondarma Respublikaya seçkilər keçirilməsi, Qondarma Respublikaya prezident seçilməsi, saxta prezident seçilməsi, prezidentin seçkilər seçilməz, status məsələsini gündəmə gətirməsi. Bunlar nədir? Bunlar separatizm açıq dəstəyi. Separatizm təbii bir mənə var. Və biz artıq buna göre cevab əsəbini maaş rəqdirə bilməzdik. Ermənistan həm qanuna, həm beynəlxalq hüquqa, həm də ki, hərəkətləri Azərbaycanın daha adekvat adımlar atmağa, həmin ərazisəl otaq raktiyyədə antiterror tədbirlərini həyata keçirməyə zəmin yaratdı Azərbaycan tərəfində. İndi zəhmət olmasa keçək son bir ay ərzində Qarabağda baş verən proseslərə necə oldu bu antiterror tədbirlər, necə o başladı və necə davam elədi? Buyurun. Bu Azərbaycan hökuməti hər zaman tələb edirdi ki, Qarabağdakı separatist rejim özünü buraxmalıdır. Qarabağdakı erməni hərbi birləşmələr qeyri-qanunidir və qeyri-qanunlu erməni hərbi birləşmələr 3 il əvvəl özünü təkislah etməlidir. Təəssüflər olsun ki, 30 il danışıqlar müddətində Ermənistanın göstərdiyi mövqe son 3 ildə də eyni dərəcədə qalıb. Və Qarabağda olan separatçılar Ermənistanın dəstəyi ilə, Ermənistan da xarici havadarlarının dəstəyi ilə prosesləri yuvatmaq və yaranan statusu, vəziyyəti qoruyub saxlamaqla müəyyən imkanlar qazanmaq istəyir. Və belə olan halda bir yandan da Aray Kartunyanın dırnaqarası prezidentin istifası fonunda Qarabağda Qondarma Respublikaya seçkilər keçirilirdi. Seçki şovsu keçirilirdi. Və Samvel Şahmaryan adlı bir şəxsi xunta rejiminə rəhbər təyin etdilər. Seçkilər seçilməz, o da bəyanatında bildirirdi ki, Qarabağ üçün hansısa statusun əldə olunacağına çalışacaqdır. Azərbaycan hökuməti həmin o seçkilər başlayan ərəfədə, seçkilərin gediş müddətində və seçkilərin nəticəsindən sonra bir mənalı olaraq bildirirdi ki, Qarabağ Azərbaycanın daxili işidir və orada hansısa separatistlərin, hansısa qüvvələrin seçki keçirmək, hakimiyyət yaratmaq, Azərbaycan dövlətinin konstitusiyon tələblərini pozmaq imkanı olmayacaq. Əgər Ermənistan və Qarabağdakı separatçılar Azərbaycanın konstitusiyasını pozacaqsa, Azərbaycan da öz konstitusiyasından, özünün hüquqlarından irəli gələn məsələləri orada tətbiq edəcək. Azərbaycan dəfələrlə bu müraciəti eləməyənə baxmayaraq, həmin Qarabağdakı separatçı rejim özünü daim gücləndirməyə çalışır, hansısa bir əlavə imkanlar qazanmağa çalışırdı və sizin də dediyiniz kimi mən hesab edirəm ki, antiterror tədbirlərini gətirən ən əsas amil də məhz həmin o Qarabağdakı seçkilər və seçkilər şovsu fonunda sanki güclü bir respublikaya gedişat, yaranma imitasiyasıdır. Bunu dünyaya, beynəlxalq aləmə car çəkməklə erməni icmasının hüquqları müzakirə mövzusu olunurdu, amma Azərbaycan üçün bu yol verilməz idi və mən hesab edirəm ki, bu bizim qırmızı xəttimiz idi. Necə ki, qırmızı xətti Azərbaycan sentyabr 19-20-sində lokal antiterror tədbirlərinin icrası ilə təkcə Qarabağda olan separatçılara yox, təkcə Ermənistana yox, bütün dünyaya nümayiş etdirdi ki, Azərbaycan öz daxili işini kim nəsə bölüşmək istəyir? Bunu deyilmənlərin havadarlarına, xarici havadarlarına göstərdi ki, siz məsələyə qarışmalı deyilsiniz. Qarışmalı deyilsiniz. Bu Azərbaycanın daxili işidir. Azərbaycan öz daxilində hansısa əməliyyat, hansısa tədbir görmüşsə, hansısa fəaliyyət icra edirsə, bunun üçün hansısa kim nəsə razılaşdırmalı deyil. Və dəfələrlə bizim hökumət nümayəndələri, cənab prezident başda olmaqla müraciət elədilər ki, Qarabağdakı erməni icması Azərbaycan vətəndaşlığını qəbul etsin. Bilirsiniz ki, Ermənistandan fərqli olaraq Azərbaycan polietnik dövlətdir və Azərbaycanda müxtəlif etnik azınlıqlar yaşayır. Onların içərisində eyni zamanda Azərbaycanda yaşayan ermənilər də var və bu gün onlar Azərbaycan vətəndaşıdır və
Azərbaycanın da Qarabağ ermənilərinə təklif elədiyi plan, reinteqrasiya planı, onların Azərbaycan vətəndaşlığına keçməsi tələbi, eyni zamanda xunta rejiminin buraxılması və silahlı qeyri-qanuni hərbi birləşmələrin özünü tərk silah etməsidir. O görünən mənzərə ondan ibarətdir ki, bəyanatlarla əməllər üst-üstə düşünür. Belə olan halda necə ki, 2020-ci 27 sentyabr biz əməliyyatlara başlamaqla beynəlxalq hüquqi təmin elədik, elə də 19-20 sentyabr tarixlərində keçirilən lokal antiterror tədbirləri ilə Azərbaycan özünü həmin ərazidə pozulmuş suverenliyini bərpa etdi və həmin o 19-20 sentyabr hadisələri özünüz də bilirsiniz ki, 24 saatdan az çəkdi. Və mən deyərdim ki, cəmi bir gün ərzində Azərbaycan yalnız legitim hərbi hədəfləri nişan almaqla qanunsuz rejimi diz çökdürdü və onlar ağ bayraq qaldırmağa məcbur oldular. Təslim oldular və öhdəliklərinə götürdülər ki, həmin ərazidə olan bütün qeyri-qanuni hərbi birləşmələr tərk silah etməsin. Proseslərin sonrakı gedişatını da göstərdi. Sentyabr ayının 28-də həmin o qondarma rejimə prezident seçilən, 20 gün deyildi ki, prezident seçilmişdi, o şəxsin imzası ilə dırnaq arasında Artsax Respublikasının buraxılması və fəaliyyətini dayandırması ilə bağlı fərman imzalandı və cəmi 24 saat çəkən antiterror tədbirləri Azərbaycanın həm siyasi, həm hüquqi, həm hərbi, həm diplomatik qələbəsinin təntənəsidir. Və biz yaxın keçmişdə, sizin də dediyiniz kimi son bir ayda hər gün deyərdim ki, həmin o qələbələri davam elətdiririk. Özünüz də yəqin ki, kütləvi informasiya vasitələrindən, dövlət təhlükəsizlik xidmətinin, mətbuat xidmətindən də görürsünüz ki, ard-arda həmin o separatistlərin baş separatist olmaqla separatçılar həbs olunurlar, Bakıya gətirilirlər və qanun qarşısına çıxarırlar. Halbuki həmin separatçılar vaxtilə Azərbaycana güya meydan oxumaqla hədələyirdilər, təhdid edirdilər, Qarabağda hansısa statusun mümkünlüyünə danışırdılar, amma bizim Cənab Ali Başkomandanın rəhbərliyi ilə həyata keçirdiyimiz antiterror tədbirləri o separatçı rejimi məhv eləməklə yanaşı onların qanun qarşısına cavab verməyə də məsul edir. Proseslərin bundan sonraki gedişatını nə deyə bilərsiniz? Proseslərin bundan sonraki gedişatı, mən deyərdim ki, artıq Qarabağdakı məsələ tamamilə bitib. Təkcə bunu mən yox, bütün ictimaiyyətimiz, bütün cəmiyyətimiz artıq belə bilir və belə də qəbul edir. Və bundan sonraki gedişat artıq mərhələli şəkildə Qarabağdakı silahlı birləşmələr tərk silah edilir, separatçı rejimin dövlət qurumları fəaliyyətini dayandırır, qondarma rejimin qondarma bayrağı endirilir, Azərbaycanın hüquq mühafizə orqanları başda olmalı, bütün dövlət nümayəndəlikləri artıq Qarabağda fəaliyyətə başlayacaqdır. Xankəndidə polis, deməli, separatçı rejimin fəaliyyət göstərdiyi polis idarəsində artıq Dövlət Miqrasiya Xidmətinin əməkdaşları əyləşiblər. Dövlət Miqrasiya Xidmətinin əməkdaşları tərəfindən təqdim olunan reinteqrasiya mexanizmlərinə orada qalan ermənilər qəbul etməyə bir növ məcburdular və Dövlət Miqrasiya Xidmətində bu yaxınlarda onlayn və offline qaydada müraciət edənlərin sayına açılamışdır. Təbii ki, tərk silah prosesi yekunlaşacaq. Hər orada bizim dövlət nümayəndəliklərimiz fəaliyyətə başlayacaq. Qalan ermənilər Azərbaycan vətəndaşlığını qəbul edəcək. Azərbaycan vətəndaşı kimi konstitusiyon hüquqları təmin ediləcək. Əməyin ödənişi həyata keçiriləcək və beləliklə Qarabağda əbədi sülh və təhlükəsizlik təmin olunacaq. Məsələnin gedişatının digər bir tərəfi, biz indi 10 noyabr bəyanatında kifayət belə danışdıq, amma həm də 10 noyabr bəyanatının həyata keçirilməmiş 9-cu bəndir. 9-cu bənd Azərbaycanın qərb regionları ilə Naxçıvan arasında kommunikasiyaların açılmasını nəzərdə tutur. Təəssüflər olsun ki, Ermənistan bəzi digər bəndlər kimi bu bəndin də icrasını yubatmağa çalışır. Artıq yeganə qalan bu bənd budur və hesab edirəm ki, və məncə Ermənistan cəmiyyəti artıq belə hesab edir ki, heç bir bənd icra olunmamış qalmayacaq. Beynəlxalq hüquq Azərbaycana hansı imkanlar verirsə, onları ən yaxşı formada istifadə eləməklə Ermənistanı bütün bəndləri icra etməyə, götürdüyü bütün öhdəlikləri həyata keçirməyə vadar edəcək. Türkiyə Prezidentinin sentyabr ayının 25-də Naxçıvana səfərindən sonra jurnalistlərə açıqlamasında da bu məsələyə toxunaraq bildirildi ki, əgər Zəngəzur dəhlizi, yəni bizim Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən kommunikasiya əlaqələri Ermənistanla açılmayacaqsa, bu əlaqələr İran vasitəsilə həyata keçiriləcək. Burada uduzan tərəf Ermənistan olacaq. Ona görə Ermənistan olacaq ki, Ermənistan bu kommunikasiyalardan faydalanan tərəf olacaq. Çünki sülh, Cənab Ərdoğanın da dediyi kimi, sülhün uzan olmaz. Kommunikasiyalar uzun illər blokadada olan Ermənistanı dünyaya çıxışını təmin edəcək. Amma təəssüflər olsun ki, Ermənistan həmin o kommunikasiyaların açılmasında maraqlı görünmür və maraqlı görünmürsə Azərbaycanın onu gözləməyə vaxtı yoxdur. Azərbaycan alternativ
İran vasitəsilə bu yolun həyata keçirilməsində də maraqlıdır. Mən hesab edirəm ki, Ermənistan konstruktiv qərar verməlidir və həmin əlaqələrin Ermənistan vasitəsilə təmininin onun üçün problem yox, əslində fayda olduğunu başa düşməlidir və regional təhlükəsizliyə, sülhə və sabitliyə töhfə verməlidir. Bundan sonra da sülhün bağlanması məsələsi aktual olacaq. Ermənistan bəlkə də əvvəllər fikirləşirdi ki, sülhün imzalanması onun hansısa itkilərə hesabına başa gələ bilər. Amma bu günləri Ermənistan artıq itiraf edə biləcəyi heç nə yoxdur. Biz Qarabağ məsələsini həll eləmişik. Həmin o kommunikasiyaları Ermənistan istəməsə biz İran vasitəsilə aça bilərik. Ermənistan isə burada indi fikirləşməlidir ki, necə daha çox faydalana bilər. Və ona ən çox faydalı sülh gətirir. Hesab edirəm, yaxın müddətdə Ermənistan özü sülh danışıqlarında fəallıq göstərməlidir və Azərbaycanın diktə etdiyi şərtlər altında sülhə razılaşmaqla bu regionda uzun illər davam edən münaqişəni sonlandırmalıdır. Məncə də, mən də elə düşünürəm. Son antiterror tədbirlərindən sonra Ermənistanın mövqeyi nisbətən əvvəlki mövqeylərdən fərqlənir. Ümid edirəm ki, bu gedişat Cənub Qafqazda yeni reallığın formalaşmasına zəmin yaradacaq və Azərbaycan Ermənistan öz aralarındakı məsələləri tam tənzimləyəcək və sülh bərpa olunacaq, sülh bağlanacaq. Bu qədər. Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Növbəti verilişlərdə görüşənə qədər.